Salam dəyərli həmvətənlərim. Bu gün əməkdaşlıq elədiyim bir markadan sizə danışmaq istəyirəm. Mayra Çikolata. Mayra Çikolatanın hal-hazırda Türkiyədə 90 dənə şöbəsi var. İndi Londonda 5 ay qabaq bu Mayra Çikolatanı açıblar ilk şöbələrini və bizimlə əməkdaşlıq elə reklam işlərini biz görürük burada. Mənim bu Golden Investments-dən çox asma səbəblərindən də birisi Azərbaycanda bildiyim bir çox məşhur restoranlar var ki, onlar da əslində London bazarına gəlib Londonda restoran açsalar həqiqətən daha çox tanınarlar. Əgər siz öz Azərbaycanda olan restoranınızı Londona gətirib açmaq istəyirsinizsə, burada markalaşmaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Biz sizə bu yolda köməklik eləyə bilərik. Çünki Londonda həqiqətən Azərbaycan restoranı, yəni yox deyiləcək qədərdir. Restoran çox önəmlidir xaricdə. Çünki orada həm öz mahnılarımızı, həm öz yeməklərimizi, həm öz mədəniyyətimizi daha yaxşı tanıda bilərik. Əgər siz də bu dediklərimə inanırsınızsa, əgər sizin də öz markanıza güvənirsinizsə, bizimlə əlaqə saxlayın, sizi burada böyüdək.